Dostlar salam. Qığırdağı yeyilən insanlar, yəni sümükləri zəif olan insanlar sizə bu günləri dünyanın ən mükəmməl otun göstərəcəm. Nəyə görə dünyanın ən mükəmməl otudur? Çünki bu otun tərkibində olan kremniya başqa heç bir otun tərkibində yoxdur. Bir dənə də ot var, inşallah o da paylaşacağım. Deməli, sizin qığırdaqlarınız niyə yeyilir? Sizin qığırdaqlarınızın yeyilmə səbəbi, ən birinci səbəb artıq çəki. Yəni, çəkiniz artıq olanda olur. Qığırdaqlarınız yeyilir. İkinci səbəb, su içmirsiniz. Bədəniniz quruyur. Bütün daxili orqanlarınızda quruma gedir. Ona görə də qığırdaqlarınız yeyilir. Və nəhayət üçüncü səbəb sizin qışda sümüklərinizdə kalsium yox, kremniya deyilən bir şey var. O çatışmır. Ona görə sizin qığırdaqlarınız yeyilir. Bu kremniya deyilən bir şey var ha. Bax, Elsəvərin ölmüşünə hansı ki o heç həkimlərin %99% bilmir ki o kremniya nə deməkdir. Həkimlər elə bilirlər ki bugün kimsə yıxılanda qıçın sındırırsa, yəni sümükləri zəifdirsə, kimisə qığırdaqları yeyilirsə, kimisə ostexondrozu varsa, artritdir, artrozdur, padagradır. Bax, padagranın da dərmanıdır. Bax, bu dediyim ot. Sonra ağciyarından qan gələn insanlar. Bu dediyim ot o xəstəliyində dərmanıdır. Böyrəkləri belə deyim, həkimlərin sağalda bilmədiyi böyrəci, nə bilim, dərmanların sağalda bilmədiyi böyrəci bu ot sağaldır. Kiminsə gemoroy varsa, qan gedirsə sağaldır. Qadınlar var ki, onların aybaşı problemləri olur da, yəni vaxtında aybaşı ola bilmirlər, yəni qan axmaları olur. Qan axmanın bir nömrəli dərmanı. Bundan güclü qan axma dərmanı yoxdur. Bundan güclü artritdir, artrozdur, nə bilim, bu kimi xəstəliklərin dərmanı yoxdur da. Bu otdan güclü dərman yoxdur. Yenə deyirəm, aptekdəki dərmanların təmizləyə bilmədiyi ki, daşları, qumları bu ot təmizləyir. Soğuksuzluq aradan götürür. Qaraciyara köməklik eləyir. Yəni, inşallah bu ot barəsində sizə çoxlu məlumat verəcəm. Hələ bu yadıma düşənlərdən sadaladım. Tezdən axşama kimi sual verirsiniz ki, padagra problemimiz var. Padagra xəstəsidir. Baxın, qardaşlar. Bu otun adı Rus dilində sporosdur. Buna dostlar Azərbaycan dilində nə deyirlər bilmirəm. Bu otu hamının qapısında tapmaq olar. Bunu quşlar yeyirlər. Biraz da yoncuya oxşayır. Başa düşdünüz? Bu təsəvvür edin ki hamının həyatında var bu otdan. Bundan dəmliyin üçün bunun tərkibində, bu otun tərkibində, bax bu sporosun tərkibində, bayaq dediyim kimi, kremniya deyilən bir şey var. Bax, qığırdaqlarınız yeyilir, qıçınızda əsir qalırsınız, yeriyə bilmirsiniz. Gedirsiniz həkimə, pul verirsiniz, 300 manat, 500 manat, 1000 manat, nə qədərdir bilmirəm, kommentdə yazarsınız. Qıçınıza şirə vurdurursunuz, yəni qıçınıza smaska vurdurursunuz. Elsəvərin ölmüşə haqqı, sizin o qıçınıza vurdurduğu smaskalar, zatlar hamısı biznesdir. Pul qazanmaq üçün nəzərdə tutulmuş bir şeylərdir. Yəni, həkimlərin cibin doldurmaqdan ötürü nəzərdə tutulmuş bir dərmanlardır. Bir də deyirəm, bunun tərkibində 50-60% kremniya deyilən bir şey var. Yenə deyirəm, bəzən insanlar da, həkimlər də düşünürlər ki, insanların sümükləri möhkəm olmaqdan ötürü onlara kalsium lazımdır. Yox, bu çox yanlış düşüncədir. Əslində əvvəllər mən də belə düşünürdüm. Ancaq araşdırmalar aparanda, alimlərin, belə deyək, mən alimlərdən araşdırmalar aparanda
dünyanın ən professional alimləri, həkimləri belə deyək, mənə başa saldılar ki, Elsəvər, sən də insanlara başa salarsan ki, onların sümükləri, insanların sümükləri möhkəm olmaq üçün, yəni fil sümüyü kimi möhkəm olmaq üçün onlara kalsium yox, kremniya deyilən bir şey var. Ona ehtiyac var. Bundan inşallah gündə 2 dəfə dəmləyin, nuş eləyin, geçsin. Gedib yalandan pul verib, o ilikləri üzə, nə bilim, qıçuza, zaduza, yalandan dərman şirə vırdırmır. Onlar vremenli şeydir, müvəqqəti şeydir. Yəni, yenə deyirəm, puldan ötürü nəzərdə tutulmuş şeylərdir. Bir də dostum, bu otdan başqa belə bir mükəmməl ot var. Yenə onun da adını Azərbaycan dilində bilmirəm. İnşallah, özünüz tapasınız. Bax, bu ota diqqət eləyin. Baxın. Buna Rus dilində sporoş deyirlər. Soğusuz insanlara bir bilmirəm, dedim, demədim. Soğusuz insanlara köməklik edir. Prostat xəstəliyinin bir nömrəli dərmanıdır. Qanaxmanı dəhşətli dərəcədə saxlayır da. Bu, yəni insanlar var, öskürəndə ağızlarından qan gəlir. Adam var, gemoroy var. Analdan qan gəlir də, bağırsaqlarından qan gəlir. Adam var, burnundan qan gəlir. Adam var, nə bilim, dediyim kimi, qadınlar var, olan aybaşı olurlar. Vaxtında aybaşı ola bilmirlər. Eləsinin aybaşısı dayanmır. Yəni, hayana çörürsüz, çörün. Bu mükəmməl bir otdur da. Yəni, hələ bir-iki, yardıma düşən xəstəliklərdən 5-in 3-ünü dediyim. Dostlar, sizdən bircədən bilirsiniz nəyə xahiş eləyirəm. Bu videonu sırf qıç xəstələri ilə paylaşın ki, onlar bilsinlər ki, onların dərmanı küçədə bax. Hara baxırsan, baba, küçədə pulsuz. Allaha and olsun, hara geçsən pulsuzsa. Qazandığınızı zalılmış ağa, aparıb verirsiniz həkimə. Siz qınamıram, həkimlər sizi anladıblar. Sizin dərdinizin dərmanını demirlər. Ancaq mən ki deyirəm, heç olmasa eləyin də, bəhanə eləmin. Orada it gəzir, orada pişik gəzir. Nə bilim, orada nə gəzir? Daha zəncir otu da var. Nə istəyirsiniz? Bax, gör nə gözəldir. Harada gizlənim mən ölüm? Buna bax. Bax. Hop. Mən özümü Allaha and olsun bu otlarla, bitkilərlə sağaltdım. Bax, bu dediyim sporoş otu var ha. O Sidik kanalında nə qədər daş var, qum var. Elə təmizləyir Qızılgül kimi. Sonra Sidik kanalından keçdik böyrək həmçinin. Dediyim kimi böyrəkin həkimlərin sağalda bilmədiyi böyrəci, nə bilim, iğnənin dərmanın sağaldığı bilmədiyi böyrəci, bax bu sporoş otu sağaldır. Sümüyü üzəki dediyim kimi qardaşsanız sümükləri üzəli olacaq. Bilyard topuna oxşayacaq, bilyard topuna. Yəni inşallah bu otdan istifadə eləyin. Başqa bir sualınız olsa, başqa bir xəstəlikdən əziyyət çəkirsinizsə, İnşallah kommentlərdə yazarsınız. Sizin dərdinizin dərmanlarını mən deyəcəm, özü bir köpüksüz, bir qəpiksiz. Deyilənləri eləyəsiniz inşallah. Mən deyilənləri eləyib sağaldığım kimi, siz də deyilənləri eləyib sağalasınız. Yəni gedib həkimə pul tökməyə ehtiyac yoxdur. Fikrimi çatdıra bildim. Sağ olun, salamat qalın, özünüzdən müğayət olun. Allah sizi var eləsin. Fikirlərinizi kommentdə gözləyirəm. Öptüm sizə.